Salam, Real İnterviyu efirdədir. 2021-ci ili başa vururuq və 2021-ci il Azərbaycan üçün həm post-pandemiya dövrü, həm də böyük qayıdış ilinin, böyük qayıdış prosesinin başlanğıcı kimi yadda qaldı. Əlbəttə ki, bu prosesin aparıcı, vacib tərkib hissəsi mədəniyyətdir, mədəniyyət siyasətidir. Mədəniyyət sahəsində hansı işlər görüldü və 2021-ci il hansı mədəni prioritetləri ilə yadda qaldı. Məhz bu məsələləri Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya Şöbəsinin müdiri Məryəm Qafarzadə ilə müzakirə edəcəyik. Hər vaxtınız xeyir olsun, Məryəm xanım. Xoş gəlmişsiniz Real TV-yə. Hər vaxtınız xeyir, Kəmran bəy. Biz sizlə ilin əvvəli görüşəndə müəyyən prioritetləri siz yanvar ayında açıqlamışdınız tamaşaçılarımıza və il ərzində aparılan işləri də müzakirə edəndə, müqayisə edəndə görürük ki, əslində məqsədə nail olunub, müəyyən işlər görülüb, əlbəttə indi onları sizə eşidəcəyik. Gəlin çox qısa olaraq deyək əvvəlcə ki, bax, ilk növbədə Mədəniyyət Naziri ilin əvvəlində bir prioritetlər müəyyənləşdirmişdi. Və bu prioritetlərin içində də böyük qayıdış vardı, mədəni irsimizə qayıdış vardı. Hansı işlər görüldü? Bir daha gəlin onları bir xatırladaq tamaşaçılarımıza və əlbəttə artıq sizin əsaslandırılmış, belə deyək, sənədlərinizlə. Çox sağ olun, Kəmran bəy. Təşəkkür edirəm ilk növbədə studiyanıza dəvət elədiyiniz üçün. Böyük məmnuniyyətlə Mədəniyyət Nazirliyinin il boyu keçirdiyi layihələr, tədbirlər və qarşımıza qoyduğumuz prioritetlər, hədəflər haqqında məlumat verərəm. Doğru buyurmuşdunuz, bu ilin əvvəlindən Mədəniyyət Nazirliyi strateji plana əsasən bu ilin prioritet istiqamətlərini müəyyən etmişdir. Və bu prioritetlər arasında təbii ki, böyük qayıdış, Qarabağa mədəniyyətimizi, mədəni mənəvi ruhumuzun qayıtmağı nəzərdə tutulmuşdu. Nizami ili çərçivəsində bizim fəaliyyətimiz, bizim tədbirlərimiz nəzərdə tutulmuşdu. Tarixi abidələrimiz, dini abidələrimizin bərpası, konservasiyası və restaurasiyası nəzərdə tutulmuşdu və bu istiqamətlər çərçivəsində bir çox işlər aparılmışdı. Onları çalışacağım, qısa olaraq məlumatlandırım. Əlbəttə ki, bu ilin əvvəlindən həm 2021-ci ilin nizami ili kimi elan olunması Mədəniyyət Nazirliyinin üzərinə böyük məsuliyyət, amma eyni zamanda da çox böyük qürur və fəxarət hissi gətirmişdi. Çünki nizami dahi şəxsiyyət, Azərbaycanın dahi filosofu, mütəfəkkiri və söz sahibi və Mədəniyyət Nazirliyi olaraq o nizami ili çərçivəsində həm nizaminin yaradıcılığı, həyatı və onun tanıtımı ilə bağlı bir çox layihələr həyata keçirilib və təbii ki, əsas prioritet istiqamət kimi müəyyən edilən istiqamətlərdən biri də Qarabağa mədəni ruhun qayıtmağı, Qarabağdakı bərpa işləri. Bununla bağlı istəyərdim bir neçə məqamlara toxunum. Qarabağın 30 il düşmən tapdağı altından qaldıqdan sonra şükürlər olsun ki, bizim cənab prezidentimizin, bizim ali baş komandamızın səyləri nəticəsində, bizim müzəffər ordumuzun şücaəti nəticəsində artıq bu torpaqlar bizə geri qayıdıb. Biz artıq oraları gedirik, baş çəkirik, oradakı bizim mədəni müəssisələrimizi, bizim tarixi dini abidələrimizi hansı vəziyyətdə, necə acınacaqlı dağılmış bir vəziyyətdə olduğunu şahidi oluruq. Lakin Mədəniyyət Nazirliyi olaraq biz həmən dərhal, yəni hətta müharibə dönəmində belə biz monitoring prosesini, inventarizasiya prosesini və indi artıq bərpa restaurasiya prosesinin içindəyik. Keçən ilin oktyabr ayından artıq monitoring prosesi başlamışdı. Bəli. Və indiyə qədər də bu monitoring prosesi davam edir. Belə ki, işğaldan azad olunmuş ərazilərdəki bizim tarixi dini abidələrimiz və eyni zamanda mədəniyyət müəssisələrimizə baxış keçirilir. Həmin ərazidə olan bizim muzeylərimiz, kitabxana binalarımız, mədəniyyət müəssisələrimiz, məscidlərimiz, qədim Alban irsinə aid olan kilsələr, yəni bütün bizim mədəni irsimizə aid olan elementlərə indiyə qədər monitoring prosesi davam edir, inventarizasiya gedir, bərpa prosesləri artıq başlanıb. Şuşada çox böyük quruculuq işləri aparılır. Şuşanın artıq elektron xəritəsi hazırlanıb. Şuşada yerləşən mədəni və dini abidələrə dair
elektron xəritə hazırlanıb, 45 tarixi abidələrin üzərinə artıq lövhələr vurulub, işğaldan azad olunmuş ərazilərdə 162-dən artıq yeni abidələr aşkar olunub. Yəni, fikir verin ki, Yeni abidələr. Yəni, görün, Azərbaycanın tarixi nə qədər qədim, Azərbaycanın mədəniyyəti nə qədər zəngindir ki, 30 il bundan öncə bizim inventarizasiya siyahımızda olmayan tarixi abidələr. Çox maraqlı yeri İndi bəzi, əlbəttə ki, yəni artıq yəni yeni texnologiya üsulları var, yeni ekspert üsulları var, hansılar ki, indiki gördüyümüz abidələrin təxminən hansı əsrə, hansı əsrə aid olduğunu müəyyən edirik və onları da biz öz siyahımıza alırıq və təbii ki, bərpa prosesi, konservasiya prosesi, restorasiya prosesi gedir və gələcəkdə bunların hamısını biz əvvəlki kimi və ondan da daha gözəl bir görkəmdə görməyi düşünürük. Həmçinin Qarabağın bərpasını deyəndə biz yalnız tarixi abidələrin və yaxud da ki, mədəniyyət müəssisələrinin inşası, restorasiyası deyil, bu həmçinin də Qarabağa mədəni ruhunun qaytarılmağıdır. Təbii ki, inşallah artıq orada bizim əhalimiz də yaşayacaq, Azərbaycanlılar yaşayacaq və onların mədəni həyatını qurmaq üçün Qarabağda muzeylərin, kitabxanaların, müəssisələrin tikilməsi də, inşa olunması da nəzərdə tutulur. Belə ki, artıq işğal və zəfər muzeylərinin bir neçəsinin artıq planı hazırdır, bir neçəsinin artıq təməl qoyma mərasimi də baş tutmuşdur. Bəli. Eyni zamanda kitab layihələrimiz də var. Belə ki, Mədəniyyət Nazirliyi tərəfindən Milli Kitabxana ilə birgə bir layihəmiz olmuşdu. Qarabağa kitabla gedək. Bəli, və bu layihə çərçivəsində çox maraqlı layihə idi. Qarabağ Kitab Fondu yaradıldı və indiyə qədər 60 minə yaxın kitab artıq o fondun... 60 min kitab var. Artıq 60 min kitab yığılıb və onu da vurgulamaq istəyirdim ki, bu kitab fondunun böyük bir hissəsini, 10 minə yaxın kitabı bizim qardaş Türkiyə dövlətimizdə bizə vermişdi. Yəni, artıq bu fon yaradılıb, Azərbaycan Milli Kitabxanasında bu kitablar saxlanılır və növbəti illərimizdə biz inanırıq ki, artıq Qarabağda kitabxanalar təsis olunanda tədricən bu layihələr də həmçinin orada keçiriləcək. Tədbirlərlə bağlı. Tədbirlərlə bağlı, bəli, xüsusilə biz may ayından etibarən artıq Xarabı bir festivalını gördüyüz, Zeyrac Bey Beynəlxalq Müzik Festivalının bir hissəsi orada keçirildi. Yəni, o ilk qayıtdı demək olar. Bəli, təbii ki, Vaqif Poeziyası günlərinin Şuşada uzun illər sonra bərpa olunması, keçirilməsi bu hər birimiz üçün yəni, çox böyük qürurdur. Mən hesab edirəm ki, bu bilirsiniz, tarixi bir ədalətin bərqərar olunmasıdır. Bu, hətta ilahi bir ədalətin bərqərar olunmasıdır, yerinə gəlməsidir. Çünki 30 ildən sonra biz yenə də Xarı Bülbül Festivalı ilə qayıdırıq Şuşaya. Biz yenə Vaqif Poeziyası günlərinə qayıdırıq festivala. Siz söylədiyiniz kimi Üzeyir Hacıbəyli Festivalının açılış konsertlərinin əlbəttə ki, bir neçəsi Bakıda baş tutmuşdu, Gəncədə baş tutmuşdu, amma eyni zamanda Şuşada da biz Üzeyir Hacıbəyli Festivalını açdıq və bu bizim hər birimiz üçün bu tarixi anları yaşamaq çox böyük qürur gətirir. Aha. Həmçinin güllələnmiş heykəllər barədə də istəyirəm deyim. Mən hesab edirəm ki, bu özü də bir tarixi bir an idi ki, 28 ildən sonra Azərbaycanın bizdə Bakıda İncəsənət Müzeyinin həyətində yerləşən görüntülərdə də biz gördük biraz öncə Şuşadan 1992-ci ildə erməni təcavüzkarları tərəfindən güllələnmiş və daha sonra uğurlanaraq İrəvana, daha sonra İrəvandan artıq satılaraq Tiflisə göndərilmiş bu tunç büstlər 1993-cü ildə Ulu Öndərimiz Heydər Əliyev tərəfindən onun səyləri nəticəsində Tiflisdən geri qaytarılmışdı Bakıya və uzun illər İncəsənət Müzeyinin həyətində saxlanılmışdı. İndi görürsünüz, 28 ildən sonra artıq bu tunç büstlər Şuşadadır. Biz artıq onları güllələnmiş də olsa, amma artıq biz bu heykəlləri öz vətənlərində biz onları seyr edə bilirik. Məryəm xanım, ilin prioritet hadisəsini əslində qeyd etdiniz, başqa bir prioritet hadisəsini. Bu da Nizami Gəncəvinin 880 illik yubileyinin keçirilməsidir. Yəni artıq 2021-ci il Nizami Gəncəvi ili elan edildi. Elə ilin əvvəli biz burada danışanda, Real TV-də siz bir çox məsələləri qoymuşdunuz, yəni bir plan olaraq, Mədəniyyət Nazirliyinin planı olaraq və biz də mütəmadi olaraq il ərzində həmin o hadisələri izlədik, onları işıqlandırdıq.
Bitti mi tədbirlər? Yəni ki, artıq son demək olar mı? Yoxsa müəyyən səbəblərdən tutaq ki, hansısa tədbirlər həyata keçirə bilmədi ya növbəti il məsəl üçün onların davamı ola bilər ki, olsun müəyyən qədər ya bu il həyata keçirilən tədbirlər tutaq ki, növbəti illərdə onların biz əks-sədasını görəcəyik. Bu haqda istərdik tamaşaçılarımıza ətraflı məlumat verəsiniz. Nizami Gəncəvi ilini Mədəniyyət Nazirliyi necə başa vurur? Nizami Gəncəvi Azərbaycanın dahi, görkəmli şairi, mütəfəkkiridir. Dünya çapında tanınmış və bütün dünyaya, bütün bəşəriyyətin həm ədəbiyyatına, həm fəlsəfi fikrinə öz töhfəsini vermiş dahi bir şəxsiyyətdir. Yəni, Nizami Gəncəvinin yaradıcılığını, həyatının təbliğatı üçün bir il təbii ki, kifayət deyil. Biz düşünürük ki, yəni Mədəniyyət Nazirliyi olaraq da prioritet məsələ həm də ondan ibarətdir ki, Azərbaycan dahi şəxsiyyətlərini onları yalnız bir il çərçivəsində, bir layihə çərçivəsində deyil, davamlı olaraq onları həm Azərbaycana, həm öz cəmiyyətimizə tanıtmaq, həm də ölkədən kənarlara, beynəlxalq təşkilatlar səviyyəsində, beynəlxalq media qurumları səviyyəsində onları və həyatını, yaradıcılığını və onların fikrini bütün dünyaya çatdırmaqdır. Necə ki, bu il həm Nizami Gəncəvi ili olaraq müəyyən edilmişdir və Mədəniyyət Nazirliyi olaraq biz həmçinin Nizami ilinə dair xüsusi bir plan, prioritet plan hazırlanmışdır və bu ilin demək olar ki, pandemiya məhdudiyyətlərinə baxmayaraq, heç nəyə baxmayaraq, həm ölkədə, həm ölkədən kənarda bir çox tədbirlər, bir çox layihələr, beynəlxalq forumlar, tamaşalar, filmlər çəkilmişdir. Yəni, həddindən artıq çox tədbir, yüzlərlə bəlkə Azərbaycanda, həm Bakıda, həm regionlarımızda tədbirlər keçirilmişdir və biz əminik ki, növbəti dönəmlərdə də bütün bu proseslər davam edəcəkdir. Çünki Nizami irsin, bilirsiniz, yaddaş nisbi bir kateqoriyadır və bugün söylədiyimiz, bugün danışdığımız və bugün təbliğ elədiyimiz bir məsələ bugün burada bitməməlidir və nəsildən nəsilə bu təbii ki, ötürülməlidir. Nizami ilə çərçivəsində bir neçə maraqlı layihələrə istəyirdim. Əlbəttə, maraqlı olardı, onların bir neçəsini vurgulamaq. Böyük məmnuniyyətlə film sahəsində istərdim ki, vurgulayım ki, deməli, Leyli və Məcnun əsərindən ilhamlanıb, belə bir film hazırlanıb, Leyla adında bir film hazırlanıb, artıq yekunlaşma mərhələsindədir və yaxınlarda biz bunu ictimaiyyətə təqdim edəcəyik. Eyni zamanda Nizaminin Xosrov və Şirin əsərindən ilhamlanıb, serial çəkilib Mədəniyyət Nazirliyi tərəfindən, Xosrov və Şirin adlandıran bir serial çəkilib, artıq telekanallarda da gedir. Çox maraqlıdır, bu bilirsiniz, Nizami Gəncəvinin 8 əsr öncə yaratdığı əsrindədir. Əsrin, bugün biz onu yeni interpretasiyası. Yəni, klasika heç vaxt olmuyor. Əlbəttə ki, yəni Xosrov və Şirinin modern bir versiyası üzərində belə bir film çəkilib, təqdim olunub. Eyni zamanda bu il Nizami Gəncəviyə həsr olunmuş böyük bir festival keçirilmişdi, hansı ki, Azərbaycanın demək, onlar ki, bütün şəhərlərini əhatə edirdi və bu Nizami Gəncəvi Festivalının çərçivəsində Nizami Beynəlxalq Forumu da keçirildi. Və bu forumunda siz də təbii ki, iştirak eləmişsiniz. Yəni, yüzlərlə xarici ölkələrdən qonaqlar gəlmişdir, nazirlər gəlmişdirlər, cənab Türkiyə Cümhuriyyətinin mədəniyyət naziri gəlmişdir, Özbəkistandan nazirlər gəlmişdir, Rusiyadan, yəni hər kəs Nizami Gəncəvinin sözünün və fəlsəfi düşüncələrinin işığına yığılmışdır və çox böyük səda beynəlxalq mediada da çox böyük səda yaratmışdı bu tədbirlər. Və bir də mən xüsusi olaraq istərdim biz nəzərlərimizi cəlb edək məhz qazilərimizə, çünki mədəniyyət siyasətində, son bir il mədəniyyət siyasətində qazilərimizə münasibət tamam başqa bir aspektdən təqdim olundu nazirlik tərəfindən. Xüsusilə biz bunu, indi daha çox populyardır sosial şəbəkələr, səhnədən səngərə layihəsində gördük, görməkdəyik. Elə bu yaxınlarda da bir layihəniz, bir buraxılışınız təqdim olundu bu layihədən. İstərdik bu barədə danışarsınız ki, ümumiyyətlə, bax, qazilər var sizin mədəniyyət sistemində, onlarla iş necə aparılır və onları necə təbliğ edirsiniz? Yəni, bax, bu sual çərçivəsində həmən bu layihəyə də gəlin toxunaq. Deməli, bəli, Mədəniyyət Nazirliyi tərəfindən Səhnədən Səngərə adlı layihə bu ilin əvvəlindən start götürmüşdü.
Bu layihənin bir neçə istiqaməti var. Belə ki, səhnədən səngərə şəhidlər və səhnədən səngərə qazilərdir. Şəhidlərə aid olan hissədə biz bizim mədəniyyət sahəsindən 44 günlük vətən müharibəsinə qatılıb və həyatlarını itirən şəhidlərimizə həsr olunmuşdur. Bu layihə çərçivəsində biz onlara qısa metraj, qısa filmlər, qısa roliklər həsr eləmişdik. Belə ki, onların valideynləri ilə, iş yoldaşları ilə danışıb və onlar haqqında onlar fikirlərini bölüşmüşdülər. Qazilərə aid layihə artıq fərqli bir formatdadır. Çünki onlar bizim yanımızdadırlar. Şükürlər olsun, onlar bizlə öz qəhrəmanlığını, şücaətini bölüşə bilirlər. 11 qazimiz var mədəniyyət sahəsində çalışan. 11 qazi var. 11 qazi var, bəli. Və onların hər birisinə biz qısa metrajlı film çəkirik. Onlar bizim müxtəlif mədəniyyət müəssisələrimizdə çalışırlar. İndi də çalışırlar, artıq sağlamlıqlarını nisbətən bərpa eləyiblər. Yəni, filarmoniyada bizim rəqqasımız var, montajçımız var, rəssamımız var. Hansılar ki, yenə də bizim yanımızdadır, bizlə işləyirlər və bu layihə çərçivəsində öz müharibədəki xatirələrini bölüşürlər. Bu da hesab edirəm ki, Azərbaycan cəmiyyəti üçün çox maarifləndirici və vacib bir layihədir. Belə ki, biz qazilərimizi, qəhrəmanlarımızı daha yaxından tanıyırıq və onların şücaətini yaddaşlarda yaşayırıq. Bir də Mədəniyyət Nazirliyi tərəfindən şəhid və qazilərlə bağlı davam edən bir layihəmiz var. Belə ki, biz onların ailələrinə yardımları davam edirik. Qısa olaraq bununla bağlı istəyirdim məlumat verim ki, bugünkü tarixə qədər 2021-ci ilin yanvar ayından etibarən dekabr ayına qədər Nazirliyimiz tərəfindən şəhidlərin ailələrinə və mədəniyyət sahəsində olan şəhidlərin ailələrinə və qazilərimizi işlə təmin olma prosesi davam edir və artıq 187 nəfərimizi biz mədəniyyətin müxtəlif strukturlarında işlə təmin eləmişik. Təbii ki, biz resurslarımız çərçivəsində aparılır bu proses. Səlahiyyət çərçivəsində. Bəli, təbii ki, amma yenə də biz bu qrup, bizim əhalimizi prioritet kimi dəyərləndirdik və hər zaman onların yanındayıq. Məryəm xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və çox bu efir vaxtı çərçivəsində mədəniyyət ilinin necə başa vurduğumuzu bir daha tamaşaçılarımıza təqdim etdiniz, təhlil etdiniz və əlbəttə ki, növbəti ildə də fəaliyyətinizdə Mədəniyyət Nazirinin belə deyə, fəaliyyətinə uğurlar diləyirik. Çox sağ olun, Kəmran. Çox sağ olun. Qeyd edək ki, ilin mədəniyyət yekunları, daha doğrusu bu il Azərbaycanın öz zəngin mədəni irsinə qayıdışı post-Covid dövründə, post-pandemiya dövründə həyata keçirilən mədəni hadisələr barədə bizə Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Media və Kommunikasiya Şöbəsinin müdiri Məryəm Qafarzadə məlumat verdi. Salamat qalın.